Ey ki bilirsən özü vaqif ikar, agah ol, gör ki nədir, naliyini nəğmi tar. Tar, mizrabla çalınan Azərbaycanın milli musiqi aləti. Mənşəyə yaxın şərq xalqları ilə bağlı olan tarın adına Fərruxi Sistani, Baba Tahir, Qətran Təbrizi, Füzuli və başqa şairlərin əsərlərində rast gəlinir. 19-cu əsrin ikinci yarısına qədər tar 5 simli, zəif səsli, məhdud texniki imkanları olan bir alət idi. Amma görkəmli Azərbaycan tarzəni Sadıqcan tarı təkmilləşdirib onu virtuoz musiqi alətləri səviyyəsinə qaldırdı. O, tarın konstruksiyasını elmi akustik prinsiplər əsasında xeyli dəyişdirdi. Tarı diz üstünə qoyub əylərək çalmaq qaydasını aradan qaldırdı. Tarı sinə üstünə alıb çalmağı daha münasib, daha yararlı hesab etdi. Onun tar ifaçılığında irəli sürdüyü bütün bu yeniliklər nəticəsində bugün biz üzərində 22-25 pərdəsi olan, uzun qoldan, aşıqlar yerləşən kəllə hissədən ibarət 11 simli, olduqca gözəl, dolğun, ürəyə yatımlı səslənməyə malik tarın ifasından zövq alırıq. Tarın quruluşunun dəyişdirilib təkmilləşdirilməsi heç şübhəsiz ki, tar ifaçılığının da inkişafı üçün əsaslı zəmin yaratdı. 19-cu əsrin ikinci yarısında Bakıda təşkil olunan məclislərdə muğamların ifa olunması, milli musiqimizin inkişafı və həm də tar kamança ifaçılığına çox böyük diqqət ayrılardı. Xüsusilə içəri şəhərdə Məşədi Məlik Mansurovun evində keçirilən məclislərə Azərbaycanın bütün bölgələrindən muğam biliciləri, musiqişünaslar, xanəndələr, ifaçılar gələrdi. Dəstgahlar səslənər, ifalar müzakirə olunardı. Bu məclislər bir növ xalq konservatoriyası rolünü oynayırdı. Burada təhsil alan ifaçılar özlərindən sonra böyük, zəngin məktəb qoydular. Muğamın sirli-sehirli dünyasında böyüyən, tərbiyə alan və özü-özlüyündə tükənməz xəzinə olan tarzən Bəhram Mansurov da məhsələ onların sırasındaydı. Onun ifası başqa bir aləm idi. Onun mizrabını başqası ilə səhv salmaq olmazdı. Onun muğamımızı dərindən, tam təfərrüatı ilə bilməsi ifasına da sirayət eləyərdi. O, canlı muğam ensiklopediyası idi. Bəhram Mansurov deyəndə, elə bil ki, tar adamın gözündən qabağına gəlir. Şimdi Bəhram Mansurov Bakı musiqilərindən, məsələn, bizdə Əhməd Bakıxanov böyük tarzın ustad müəllim olub. Bu mühitdə böyük Əhməd xanın qardaşı, deməli ki, olub Məhməd xan. O dövrdə az olublar, amma yaxşı olublar. Çünki həm bir-birlərini hörmət edirlər, həm bir-birlərindən bəhrələniblər. Mən son vaxtda, son illərdə belə demiyorlar ki, əsasən atamı bir valideyn kimi xatırlayıram. Yəni ki, sənət adamı kimi öz yerində. Yəni insan yaşa dolduqca daha da çox biraz baxanda istər-istəməz üstünə asılı olmayaraq kövrəklənir. Yəni ki, baxmayaraq ki, 50-dən keçir yaşı, 60-a yaxınlaşır yaşı, bəlkə də daha çox olanda istədim, istəmədim, yəni ki, valideynə bir növ müraciət olunur, yəni daha çox yada salırsan valideynləri. Ola bilər ki, yaş özünkün götürür, nə vaxtsa deməli, o məsafə qısalır, yəni ki, valideynləri görən vaxtın məsafəsi, ola bilər bəlkə o ilə bağlıdır. Bəhram müəllimin ifaçılığı həmişə göz qabağında olubdur və
bir çox xanəndələrimiz, bizim hətta karifey xanəndələrimiz onun ifaçılarından həmişə məmnun olurdular. Və o bir növ muğamı oxuyanda, dəstgahı oxuyanda o yol göstərirdi bizim bir çox ifaçılarımıza. Onlarla yarışırdı. Bu da tələb olunan işdir ki, dəstgah oxuyanda mütləq yarış olmalıdır. Mən onu məsələn konsert janrı ilə müqayisə edirəm ki, bu yarış konsert janrında vardır. İfaçı ilə, salist ilə orkestr yarışır. Eləcə də burada da xanəndə ilə ifaçılar yarışırlar. Xüsusilə tar. Tardan sonra isə kəmançı isə onu təqlid edir faktik olaraq. Ona görə də o bizim gənc ifaçılarımıza çox kömək edibdi. Muğamın dəstgah şəklində ifasında, zərbi muğamların ifasında, kiçik həcmli muğamların ifasında onun böyük rolu olubdur. Atam 8 yaşında tarı əlinə götürən kimi çalıb. Yəni o vaxtlar o babam çıxıb gedirdi evdən, Məşid Süleyman atası çıxıb gedirdi. Tarı da ki, duvarda mıx vururdular, asırdılar mıxdan tarı. Gəlirdi bir də görürsən ki, gördü ki, tar nəsə bu qoyan kimi qoyulmayıb. Deyirdi, buna kim toxunub, bilir ki, Bəhram toxunub. Söyürdü, damlayırdı ki, əl vurma, əl vurma. Amma bilirdi özü, yenə çox qəlizə gedmirdi. Sonra günlər bir gün deyib ona ki, sən Bəhram, ürəyi sıxma gedin. Sən hələ götürən kimi prəma özün hələ çalıcıysan. O da hələ götürən kimi rast muğamını öyrənmişdi. Hələ onun hələ birinci başlayıb çalmağa. Bəhram Mansuru biz göz açandan bəri ki, deyərdim ki, bunu Azərbaycan tar sənətində özünə mövqə tutmuş, tarı, ne deyərlər, əlində bir bayraq tutmuş, anadan gəlmə Bəhram müəllim bir tar sənət musiqiçi. Bu da nədən mələ gəlir? Bəhram müəllim, yəni o dövrün sənətkarların Müzəfərəcdən tutmuş, Bakı musiqisilərindən söhbət gedir. Deməli ki, babaları Məşəd Məlik, ataları Məşəd Süleyman, əmirləri Mirzə Mansur. Bunlar hamısı musiqiçi olurlar. Bəhram bu mühitdə böyük. Yəni ki, onların əlindən su içib. Bəhram müəllimin tarzən kimi onun ayrılığı, o qədim yolu davam etdirən adamdır. Yəni, o ənənələri saxlayır. Bunlar əslində o nəsil, məsələn Mirzə Mansur heç vaxt toya getməzdi. Ancaq müəllimlik eləyərdi, pedagog. Onlar biraz sayırdılar ki, toya getmək lazımdır. Çünki toyda sifariş verirlər bunu oxumaq, istəmirdilər belə. Ona görə də müəllimliyi əsas seçmişdilər. Ancaq Bəhram müəllim həm müəllimliyi yaxşı idi, həm opera solistlərinə kömək edirdi çox. Həm də ki, bilavasitə müəllimlik də edirdi, bilavasitə də toya da gedirdi. Və ən məşhur adamlarla da o ifaya gedirdi. Müasir barmaqlar operada çalışında gedmir. Bəhram müəllim klasik formada. Gördün ki, məsəl üçün, bir dənə mizrabla, o, ya bir daha, mizrab vurdu, xun verdi, tara xun verdi, mərxanəndə oxuna oxuyurdu. Lazım deyirdi çox gəzişmək. Bəhram müəllim bir dənə samballı mizrabı elə 3 dəqiqə gəzişməyə bərabər idi. Allah'ın şiyarı yok benim, her sen şiyarı.
Atam deməli vaxtı ilə Cappar Qaryağdı ilə də çox işləyib. Cappar Qaryağdın özündən məsələn o vaxtı yadıma gəlir ki, atam danışırdı, deyir məsələn o Heydəri ki zərb muğamı ki var, məsələn Akaz Heydəri demək o vaxtlar ümumiyyətlə bir böyük bir dəstgah muğamı olub. Amma bu o qədər də məsələn oxunub, inkişaf eləməyib. Atam deyir, necəsə deyir, bir dəfə deyir, mən deyir, xəbər aldım deyir Cappar əmrdən ki, biz Cappar əmi. Biz nəyə görə biz bu Heydərin muğamı biz oxunmur? Deyir, mənə qeyd etdi ki, biz ay oğul deyir. Onun deyir, bəmi deyir, azdı deyir, zili çoxdur. Ona görə də deyir, oxuyanlar çoxsa deyir, qaçır oradan deyir, da istəmir deyir özünə əziyyətə salsın onu. Çünki onu deyir, oxuyandan sonra deyir, sən özün başqa şey oxuya bilməzsən. Tutalım, məsələn, o muğamı, məsələn, 13 hissəsi varsa, onun 13 hissəsini, məsələn, 5-i bəndədir, 8-i zildədir. Yəni, ona güclü səs lazımdır. Onu da oxuyandan sonra deyir, o bıslığa oxumaq olmur. Deyir, mən də xahiş elədim ondan ki, sən Allah, heç olmasa orada o Heydəri zərbi var. Bir tanə onu mənim üçün oxuyana heç olmasa bir yadımda qalsın. Və atam ondan sonra çalır, bu da oxuyur, qulaq asır. Hələ o qulaq asan, hələ onu öyrənir Cappar Qaryağdan. Ondan sonra birinci dəfə Alim Qasımı öyrətdi onu. Yəni atamda məsələn çox olub ki, istəyib ki, hansısa məsələn bir oxuyan olsun ki, bütün bu xırda güşələri, xırda şöbələri və da hamısını bunları öyrətçi məsələn kiməsə. Məsələn, uzun illər həmişə elə bir adam axtarıb. Mirzə Mansur bunların əmirləri 70-dən yuxarı mizrab növü sayırdı. Məsələn, indiki bizim bildiklərimiz nədir? Üst mizrab, alt mizrab, santur mizrab, sonraki çahar mizrab. O vaxtı, bəhrəm, mən o vaxtı onlardan bir nə qədər mizrab növü öyrəndim. Qoşa mizrab, mizrab sazigər, mizrab taziyanə, mizrab gürzi, mizrab pərvanə, sonra mizrab əlif. Bunlar yəni ki, hamısı çalğı üsullarıdır. Çalğı üsulları bu, muğamda da bunları, əsas muğamdan söhbət gedir də sözsüz ki. Muğamda da bunları işlətmədim. Yəni ki, muğam keyfiyyətsiz alınır. Hər şeyin öz yeri var. Yerində işlədəndə muğam çalğısı məhzədə bu mizrablardan ibarətdir. O da Bəhrəm müəllimin ifasında çox gözəl alınırdı. Onun ifaçılığı başqalarından mən dedim, dəstgah şəklində ifaçısına görə sonra özünün məziyyətləri vardı onun, texniki məziyyətləri vardı ki, başqalarına oxşamırdı, ştirikləri vardı onun. Sonra onun o tardan elə səslər çıxardırdı ki, faktik olaraq həməşə də ifaçıları ofsunlayırdı. Çünki ona qulaq asanda texnikdə çox belə onları hamısını göstərdi ki, mən neynirəm, nə. Bu özünün tapıntısıdır. Ona görə də onun öz dəstxətti olduğu üçün o həmişə yaşayıb və yaşayacaqdır. Thank you.
Nasurov deyirdi ki, muğamlarımız da abidələrimiz kimi yaşamalıdır. Çox sağ olsun bizim bəstəkarlar ki, muğamdan istifadə edirlər, simfoniyalar yazırlar, bütün dünyaya yayırlar. Əslində muğamlarımız zamanın sınağından çıxmış, kamil, məntiqi bir prosesdir. Bəhram müəllim o nadir ifaçılardan idi ki, bu prosesi layiqincə qiymətləndirməyə bacarırdı. O, nəinki muğamları dərindən bilirdi. Bəhram müəllim muğamların tam varlığı ilə duyur, hiss edirdi. Çünki bunsuz muğamların təbii və təkrar olunmaz gözəlliyini, dərin məzmununu açmaq mümkün olmazdı. Görkəmli bəstəkarımız Fikrət Əmirov yazırdı ki, Bəhram Mansurov elə böyük ilhamla çalır ki, az qala özündən bir xəbər görünür. Bəli, Bəhram Mansurov ifa zamanı muğam dünyasına daxil olur və bu aləmdə yaşayırdı. Bəhram Mansurov Azərbaycan xalq musiqisini ürəkdən sevən, ona böyük hürmət edən və hətta deyərdim ki, keşiyində bir əskər kimi inamla dayanmış sənətkarlarımızdandır. Tarzan Bəhrəmin əsl mənada öz mızrağı, öz sarı sinir və özünə məxsus olan güclü biləyi vardır. Mən dəfələrlə onun məlahətli çalışısından, xanəndələrimizi ustalıqla müşayiət etdiyindən xeyli ləzzət almışam. Yeri gəlmişkən demək istəyirəm ki, Bəhrəmin bir xüsusiyyəti də var ki, onu Respublikamızın başqa tarzanlarından ayırd etmək çox çətin deyil. Çünki onun öz üslubu, daha doğrusu öz sənət mənliyi vardır. Bax, elə buna görə də Bəhrəmin çalğısını biz hamımız alqışlayırıq. Bəhrəm mənim ömründə tarı yerə qoymazdı, hələ şey qoymaz, yanında saxlayardı. Onu mən bir dəfə tarını görməmişəm, qabın içində qoysun ya mizin üstündə qoysun, həmə şey otur. Onun tarı olan, məsəl tutaq ki, indi bir məclisdə 5 xanəndə var, olur dirənçinə. Bəhrəm əlinin növbəsində bir xanəndə düşürdü və yaxud da axır vaxt alimlə də oxuyub çalırdılar. Bəhrəm müəllim deməli ki, o 5-6 saatı, 7 saatı tarı onun dizinin üstündə olardı. O tarı yerə qoymazdı. Biz təəccüb eləyərdik ki, bu yaşda adam, onun tarı nə qədər məhəbbəti vardı. Onun tarı həmişə deyərdi ki, mənim tarım Koroğlunun qıratıdır. Çünki o simlərlə ki, o çalırdı, 25 qalın sim. Məsələn, bizdə indi nazi simlə çalırdı, ona əl istəyir çalmağa, biləng istəyir. Bəhrəm müəllimin biləngi də ki, maşallah olsun, çox güclü biləngi idi. Belə, çünki o tara vuranda həqiqətən elə bir ki, tar ondan qorxurdu. Ona görə tarı qabdan çıxardığında bir dənə bizdən mizrab çəkirdi, deyirə, hə, Koroğlunun qıratı. Ki adam üçün ləzzət eləyirdi. Atamın yaradıcılığı olduqca bollu olub, olduqca, biz deyirlər, bu işgüzar olub. Amma bir şey də məsələn mən qeyd eləmək istəyirəm ki, yəni nə dərəcədə sən gözəl sənətkar olursan, o həmişə hardasa sənə bir arxa gərək olsun. Yəni o arxa olmasa, yəni o həvəs verici bir qüvvə olmalıdır. Yəni, həmişə bir qüvvə gəlir ilahidən, Allahdan. İkinci qüvvə də bir yerdə olmalıdır. Yəni, o yerdəki qüvvə də sənə bir hansısa bir təkan verməlidir ki, bu həyatda ki, sən öz işlərini davam edə biləsən. Elə bir qüvvə də mənim anam idi. Məsələn, anam olmasaydı, atam yandı. Mən inandırım üçün ki, bəkəm də Bəhram nə qədərdir, məsələn, bu profesional bunun necə deyirlər o səviyyəsi məsələn yüksək olsa da yəni bu zirvəyə bəlkə gəlib çıxmazdı. Çünki anamın bunu bu zirvədə olması üçün, bu zirvəyə qalxması üçün həddindən artıq əlinə gələni edib. Yəni anam təsəvvür edin ki, bütün bu atamın arxivləri ki var. Məsələn, hansı ki, məsələn, hər adam məsələn, axtar edir bu arxivləri zətdən. Anam bütün bunun yaradıcılığını, bütün bunun bu arxivlərini, təsəvvür edin ki, bütün dünyanın hər yerindən buna məktublar gəlirdi. Atama. Anam otururdu gecənin yarısınaca, o maşınkada onu götürürdü, məsələn, çap edirdi, yazırdı. Neçə tonlarla kitablar yazır. Özdə təsəvvür edin ki, bunların hamısını, hərəsini, məsələn, 4 nüxsədə yazıb bunları. Yəni, biz üç qərdəş üçün yazıb, yəni hərəmizdə ayrı-ayrı olsun. Yəni, bütün bunun yaradıcılığı.
Yani her hansı bir balacı bir zametkanı da mesela götürürdü, onu yazırdı, ediyordu ki mesela bunlar qoqalsın tarixçədə. Ailesi onun için həmişə deyirlər, o şərait yarardı ki, Bəhram müəllim, yani ki, bir var ki, ailə görürsünüz ki, musiqiçinin nəsə biraz ona sənətində biraz nəsə ileri gitməyində mi deyim, müəyyən qədər ona təzyiq göstərir, ola bilər deyil mi? Amma Bəhram müəllimin ailəsi həmişə ona çox böyük hürmət edir, o sənətinə görə, özünə görə. Çünki Bəhram müəllim tanınmış adam idi. Mən ona deyərdim ki, bəlkə bir dövlət xadimi kimi olur. Musiqilərin arasında dövlət xadimi kimi mövqe salıb tutmuşdur. Cehaninden çıkan sözlerin her biri bir geyin bir feda nedendir sözüme cevap vermemeyi hem cemal gizli bir Yani Bəhramda olan o arxiv ki var idi, o tarix ki var idi, bu adam necə deyirlər, diri ensiklopediya idi. Diri ensiklopediya idi. Bu adamın hesabına nə qədər adamlar, məsələn, kitablar yazıb, professor olub. Məsələn, bunlar faktdır. Yəni, o kitablar da durur, deyəcək. O adamların da bəziləri durur. Yəni ki, məsələn, bu kişinin, deyəm də, məsələn, bu... Hər adamın, o bayaqki sözümə qeyd etmək istəyirəm ki, yəni ki, bu hər adamın, məsələn, deyir, göydə də, yerdə də arxası olmalıdır. Məsələn, anamın elə deyirləri bu kişi üçün. Məsələn, bunun üstündə əsirdi anam ki, bu adam, məsələn, elə eləyirdi ki, evdə ab-hava həmişə yüksək səviyyədə olsun ki, bu kişi gedəndə, məsələn, harasa çalğıya, ya məsələn, toya, ya məsələn, konsertə, ya operaya, tamaşaya gedəndə, həmişə bunu keyfi həmişə yüksək olsun. Çünki ondan çox şey asıldı. O xoşbax, o tarzəndir ki, o musiqidir ki, istəyir xanəndə, istəyir sazəndə, onun yolu tanınır. Yəni, o özünə məxsus yoldur da. Özünə məxsus deyəndə ki, bu sırf çalarlar, muğam çalğısıdır. Dəsək ki, hələ birinci mizrağından bilirdi ki, bu Bəhram Mansurovdur. Çünki yol, onun yolu elə bir yoldur ki, O yolda deməli ki, heç bir aldadıcı nə mizrab, aldadıcı bir barmaq, yəni ki, yalancı bir çalğı, dəqiq muğam çalğısı idi Bəhram müəllimin yolu. Bəhram müəllim əgər indi yaşamırsa bizi ilə cismən bizim yanımızda yoxdur. Ancaq onun lent yazıları, diskləri, albomları, sonra onun tələbələri vasitəsilə Bəhram müəllim yaşayır. Və həmişə yaşayacaqdır. Biz hər dəfə onun ifasına qulaq asanda əlbəttə ki, deyirik və deyəcəyik ki, əhsən sənə Bəhram müəllim. Bir evlad kimi mənə gəl ki, əməlli başlı qulluğunda dura bilməmişəm vaxtı ki, atamın. Bir evlad kimi onun istədiklərinin çoxunu məsələn edə bilməmişəm. Nəsə indi çalışıram edeyim, deyir ki, Mənə də biraz o energiya yoxdur, cavallıqda olan energiya. İnsanlar ona öyle deyirlər ki, yaşa dolanda biraz ağıllaşırlar. Yəni ki, bu ağıl dərk eləyəndən sonra həyatın mənasını yəni ki, düşünürlər. Da mən doğrudan özümü xoşbaxt sayırım o barədə ki, adətən belə də rəhmətə gedən adam üçün yalandan da olsa deyil, hə Allah rəhmət eləsin. Amma görürüm ki, atam haqqında doğrudan da ürəkdən deyirlər, belə bu münasibəti var.
Çünki bu adam heç və heç köpüdən pis deyilə bilib, yaxşılıqdan başqa. Əlindən nə gəlib hamıya eləyib. Bu kişinin dünyadan gedməyi də bir növ möcüzə idi. Yəni ki, bu atam o vaxtı xəstələnmişdi. Deməli, bu balinçaya gedməli idi atam. Bu balinçaya gedəndə operasiyaya, o vaxt deməli saat 9-da gedməli idi. Atamda bir xasiyyət vardı. Həmişə səhər tezdən saat 6-da, 7-də durardı yuxudan. Yuxudan durardı. Birinci növbədə keçərdi quxnaya, mətbəxtə orada yeməklər zaten hamısını hazır eləyərdi ki, bütün daha biz duranacaq, eləyənəcəyəm. O hamısını hazır eləsin orada. Arada saat 8-in yarısında gedəcək tarı götürürdü, başlayırdı çalmağa. Yəni, bütün qonşular da öyrəmişdi ki, tarın səsi gəldi, deməli, budulnik işləyir. Yəni ki, saat 8-in yarısıdır, Bəhram oyadıb bunları. Hamısı da ləzzətinə qulaq asırdılar. Amma bu xəstələnən vaxtında atam haradasa səhər tezdən durur. Yəni ki, mən özüm olmamışam onda orada, mən köçüb gedmişdim. Anam danışır, deyir, səhər tezdən deyir, durur bu adam, deyir. Başlayır tarı çalmağa. Deyir, o günü mayın 14-ü, 85-ci il. Tarın çalğısı tamam başqa bir şeydir. Yəni, deyir, tar deyir, bu adamı deyir, mən neçə illə görmüşəm, deyir, çalan deyir, amma deyir, hələ deyir, onu deyir, mən deyir, o cürə çalan deyir, görməmişdim, deyir. Elə bir ki, deyir, bu adam deyir, sağollaşırdı tarla. Görürsünüz, bu tara bağlı olan adam operasiyaya gedir, özü də bilmir necə olacaq. Anam hər gəlir bana deyir ki, biz Bəhram, vaxtdır, gedmək lazımdır, deyir, qoy biraz da çalın. Yəni, tardan ayrılmaq istəmirdi bu adam. Və həmin o çalıqı, vallahi, anam deyir, göz yaşı tökürdü o çalıqı. Və o kişini gücdən saat 10-da tardan ayırdılar. Dedi, axırıncı yerə oldu, tarı yerə qoydu. Dedi, ey mənim deyir, ömür dostum. Gözlə deyir, gələcəyəm. Halbuki getdi, gəlmədi. Bəhram Mansurov xalqın tarzəni idi. Bildiklərini gənc nəsillə bölüşməkdən çəkinməzdi. Həmişə deyərdi, arzularım, niyyətlərim böyükdür. Ömürdən, taleydən şikayətlənə bilmərəm. Xoşbəxtəm. Ona görə xoşbəxtəm ki, öz sevincimi, xoşbəxtliyimi xalqımla bölüşürəm. Gənclərə, tələbələrimə, oğlanlarıma baxıb düşünürəm. Görəsən, onlar mənim qoyduğum mirası. Musiqini mənim kimi təbliğ eləyəcəklərmi? Bax, bu sualın cavabını isə biz hələ bilmirik. Onu cavablandırmaq zamanın öhdəsinə düşür. Zaman da boynundan atmasa.